Salamu aleikum Instagramda və Facebookda olan izləyicilər. E, bir müddət öncə sizdən paylaşmışdım mini mətbəxinin görünüşünü. Allah təalan izni ilə inşallah bitdi. Əfsərinin e, Allah xeyri və bərəkətli olsun. Xeyir günlər görsün inşallah. Sizlərlə bölüşərdim. Tavan əvvəl gördüyünüz kimi acıban idi, ləkələr var idi. Acıban çıxartmaq üçün laminatdan yığıldı. Aboy oldu. Gördüyünüz kimi görünüşü belədir. Mebel, e, mebel ortası e, kafe yığıldı. Mebel altı, mebel e, metlaxta vuruldu. Pırım dustlar vuruldu. İnşallah, Allah nəsəsiz gələcəkdə laminat dəyişdiriləcək. E, kafe uyğun ya da PD uyğun, aboy uyğun bir laminat vurulacaq inşallah. Gördünüzsünüz, unvan unvanik dostusu, osa silikonla, silikon olundur ora ağrı şeyi qoymuşuq ki, tam şəkildə silikonla yapışdırsan. Görünüşü elədir. Yəni, atənizə də çəkin giriş qapsın. Burda gördüyünüz kimi şittir. Şittin üzərinə qoyulunduq çı. Yenə məsəl. Oturub orada ağ ah, kraskın yerəyilənəcək qaz torbası ilə. Oldu, dinlədiyinizə görə, baxdığınız üçün təşəkkür edirəm.